Mətbuata sensasiyon sayıla biləcəyi açıqlamasında Ermənistanda Qara Pantera hərbi qruplaşmasının rəhbəri Serov Kasparyan Ermənistanın pərdə arxası danışıqlarda Azərbaycana təslim olduğunu deyib. Kasparyan bildirib ki, təslim aktına görə Ermənistanın silahlanmağa haqqı yoxdur. Buna görə də Azərbaycan Ermənistana silah göndərilməsinə qarşı çıxır. Hazırda Ermənistan rəhbərliyi himnimizin, gerbimizin, konstitusiyamızın dəyişməsindən danışır. Bu, o deməkdir ki, ölkəmiz artıq təslim oldu. Kasparyan sensasiya hesab olunacaq iddia da irəli sürür. Mən artıq kartları açmaq istərdim. Qarabağın keçmiş necə deyərlər rəhbəri Arayik Arutyunyan 2 il əvvəl mənə bir sirri etiraf etmişdi və bildirmişdi ki, Ermənistan ordusu patrul xidməti ilə əvəz olunacaq. Yəni, Ermənistanda ağır hərbi texnika olmayacaq. Sərhəddə tüfənglə, avtomatla silahlanmış patrul xidməti qoruyacaq. Bu, Azərbaycanın tələbidir və bu, o deməkdir ki, Ermənistan qeyd-i şərtsiz təslim olub. Ermənistana vaxt verilib. Məlumat var ki, iyun ayı Ermənistan üçün sonuncu vaxtdır. Buna qədər sərhəddə Erməni ordusu qalmayacaq, ordunun patrul xidməti ilə əvəzlənmə prosesi həyata keçiriləcək, deyə Qasparyan bildirib. Qasparyan onu da bildirib ki, Ermənistanın bütün sərhədləri Azərbaycanın nəzarətində olacaq.